Yorğun və kimsəsiz qaranlıqların gizləndiyi gecədən yazıram sənə. Biləsən ki, biləsən ki, hər şey qoyub getdiyin kimidir. Yatağını yığmayan pintinin yekəsiyəm hələ də. Dəyişən təkcə, dəyişən təkcə qonşu həyətindəki darıxan köpəyin zingiltisidir. Qaranlıqda daş kimi düşər bu şəhərə. Xəyanətlər ən əvvəl ağrı kimi olar bədəndə. Daha sonra bir sevgicik də düzəldərsən ovunmaq üçün. Bütün sevgilərdən geriyə bir neçə təhlik qalar. Qollarını daha sadə işlər üçün gəzdirərsən. Hər gecə özünü soyundurmaq üçün. Bəzən üzməyi də buna görə öyrənirsən. Nə vaxtsa bir gün daha dərinlərdə boğulmaq üçün. Heç nə dəyişməmiş sən gedən gündən. Şəhərin yağış döymüş pəncərələrindən boşalan külqablar adamların ən doğma əşyalarıdır hələ də. Gecə içinə yalqızlıq və kimsəsizlik doldurulmuş günəşdir bu şəhərdə. Bu şəhərdə hamı biraz başqasıdır. Deyim, biləsən. Təhlik hamının çıxıb getməsi deyil. Heç kəsin, heç kəsin qayıtmamasıdır.